Hər vaxtınız xeyir, xoş gördük sizi. Tarixən belə gəlib çıxıb ki, insanlar ətlə qidalanır, tərəvəzlə, meyvə ilə, göyərti ilə və mütləq ətlə. Və biz hansı ətlərdən istifadə edirik? Gəlin sizdə ona baxaq. Deməli, toyuq əti, bildirçin əti, hinduşka, ördək, qaz, doşan, qoyun, mal əti, keçi əti. Bugün sizə ən faydalı olan ətlərdən biri olan doşan ətindən danışmaq istəyirəm. Nəyə görə ən faydalı? Bunun haqqında sizə bir azacıq öz bildiklərimi paylaşmaq istəyirəm. Doşan əti 100% deyicik ət hesab olunur. Həm ləzzətlidir, həm də faydalıdır. Faydaları nədir? Birincisi, bu ət ən yaxşı həzm olunan ətlərdən biridir. Əgər mal əti insan orqanizmi tərəfindən 60% həzm olunursa, doşan əti 90% həzm olunur. Ona görə də bu əti həkimlər kiçik uşaqları birinci dəfə ət yedirtməyə başlayanda doşan ətindən başlamaqlarını məsləhət görürlər və hal-hazırda bir çox firmalar doşan əti ilə hazırlanmış yeməklər uşaqlar üçün buraxır. Bəs başqa nə faydası var, nə fərqi var bu ətin başqa ətlərdən? Deməli, bu ətin içində olan zülallar 21,5%-dir. Bu da nə deməkdir? Bu həm qoyun ətindən, həm mal ətindən, həm dana ətindən, hinduşka ətindən üstündür. Yəni, çoxdur. Digərlərində daha azdır. Mən onları yazmamışam, ona görə sizə deyə bilmirəm. Yağlılığı isə mal əti ilə bərabərdir. Yəni ki, ən yağsız ətlərdən biri sayılır. Hərçəndə doğuşanın həmin o ətinin içində olan bir azacıq yağ çox qiymətlidir həddindən artıq. Onun haqqında bir video da çəkmək olar. Və digər nə yaxşıdır burada? Bu tərkibində çoxlu vitamin və minerallar var. Bunlardan biri askorbin turşusudur, kobalamindir, fosfordur, kobaltdır, dəmirdir, kalidir, ftordur və marqanistdir. Hamısı bizim insan orqanizminə faydalı olan minerallardır. Bir də tərkibində lisitin var. Bu lisitin insanın ateroskleroz xəstələri olan insanlara çox xeyri var. Xolesterini heç yoxdur, sıfırdır. Elə ət tapa bilməzsiniz ki, onun için də xolesterin sıfır olsun. Və bu ətin belə bir xüsusiyyəti var ki, radionukleidləri bədəndən xaric eləyir. Gördüyünüz kimi, ekranda indi siz ciyəri görürsünüz. Çox ləzzətli ciyəri var, həm şirin, həm incə. Nə bişirmək olar bundan? Ətini sümüyündən ayırıb küftə eləyə bilərsiniz. İstəyirsiniz bişmiş olsun, istəyirsiniz buxarda bişmiş olsun, sobada bişmiş olsun. Düşbərə deməyim, pelmeni deyilim, elə düşbərə, gürzə də hazırlaya bilərsiniz. Şorbaların içinə qoymaq olar, kotletlər pişirmək, bitoçkilər pişirmək olar, blinçik pişirmək olar, lazanya pişirmək olar, sobada çox ləzzətli alınır, incə, zərif və ya sobada kartofla küftələr hazırlamaq olar və nəhayət onun qarnının içini doldurmaq olar. Çünki bədəni uzun soğudur, görürsünüz, qoyunda qoyunun içində doldurmaq mümkündür, bunun için doldurmaq olur. İstəyirsiniz düğü ilə, istəyirsiniz ləvəngisini eləyin, çox ləzzətlidir. Bəs necə eləyək ki, bu ət ləzzətli olsun və bişirməmişdən qabaq istər-istəməz onu doğruyun, formasını çəkmişəm burada, skemini. Bu skemdə doğruyuruq və 1-2-1 saatlik heç olmasa suya qoysanız daha yaxşı olar. Arxayın olarsınız ki, pardon almışsınız, alın. Arxayın olarsınız ki, o bütün qanını buraxacaq suyun içinə. Hərçəndə bunu kəsəndə qoyun kimi boynu aşağı, baş aşağı asırlar, bütün nə qan var, tökülür, gedir. Kiməsə doğuşan lazımdırsa, mən onları yetişdirirəm. Mənə yaza bilərsiniz, məndən ətini də, doğuşanları da almaq olar. Hansı növdən olduğunu da gördünüz, ətli növündəndir. Bir var ki, balaca doğuşanlar olur, onların çəkisi az olur, bunların isə çəkisi nisbətən çox olur.
Ümumiyyətlə, dovşanlar toyuğa nisbətən daha təmiz şəraitdə böyüyürlər və otla dənlə qidalanırlar. Uzaq başı meyvə və ya kök verə bilərsiniz. Ona görə də ətləri çox ləzzətli və faydalıdır. Baxın, bu qədər. Videodan xoşunuz gəldisə paylaşın, rəylərinizi yazın, like-larınızı qoyun. Xoşunuz gəlsə də, gəlməsə də barmağınız aşağı və ya barmağınız yuxarı. Abunə olmağı da yaddan çıxarmayın. Sizə uzun ömür, can sağlığı, ailə saadət arzulayıram. Sağ olun, sağ olun, qalın. Cibiniz dolu olsun.